İyulun 4-də Bakı vaxtı ilə saat 00:01 radələrində baş verən zəlzələnin aftershockları davam edəcək. İTV xəbər verir ki, bu barədə Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli məlumat verib. O bildirib ki, aftershocklar davam etsə də daha güclü zəlzələnin olma ehtimalı yoxdur. Daxili İşlər Naziri isə bildirib ki, dağıntı, tələfatla bağlı hər hansı məlumat daxil olmayıb. Bəzi sosial şəbəkə səhifələrində yayılan iddialar əsassızdır, həqiqəti əks etdirmir. Daxili İşlər Nazirliyi tərəfindən ölkə polisinə xüsusi tapşırıqlar verilib. Xidmətə əlavə qüvvə cəlb edilməklə fasiləsiz xidmət təşkil edilib. Həyəcan yaradan xüsusi hal müşahidə edilmir. Bütün informasiyalar diqqətlə izlənilir. Nazirlikdən qeyd edilib. Fövqəladə Hallar Nazirliyi də ilkin məlumata əsasən zəlzələ ilə əlaqədar olaraq dağıntı və tələfat barədə məlumat daxil olmadığını bildirib. Eyni zamanda Bakı şəhəri və regionlardakı təcili və təxirəsalınmaz tibbi yardım stansiyaları, eləcə də tibb müəssisələrinin təcili yardım şöbələri gücləndirilmiş iş rejiminə keçib. Bu barədə təbibin mətbuat xidmətindən bildirilib. Hazırda paytaxtın müxtəlif istiqamətlərində küçələrdə əhalinin nisbətən sıx toplaşdığı ərazilərə təcili tibbi yardım briqadaları təhkim olunub. Tibbi xidmət ehtiyacının yarana bilmə ehtimalı nəzərə alınaraq təbibin tabeliyindəki tibb müəssisələrinin rəhbərlərinə müvafiq tapşırıqlar verilib. Qeyd edək ki, saat 00:01-də Xəzər dənizində 5.7 magnitudada zəlzələ olub. Respublika Seismoloji Xidmət Mərkəzinin məlumatına görə zəlzələ ocağı 20 kilometr dərinlikdə yerləşib. Yeraltı təkanlar Bakı və digər şəhərlərdə hiss olunub.